Panama Papers veya Azerbaycanca desek Panama senedleri tamaşasında Azerbaycanlı kahramanların adlarını deyə bilərsiniz? Yox. Yox, bilmiyorum. Yox, deyə bilmiyorum. Panama Papers ümumiyyətlə işitmişsiniz? Yox, yalan. Bilmirəm. Bilmirəm. Bilmirəm desəm? Bilmirəm. Xeyr, xeyr. Sadece işlemişim, yani dediğim gibi. Panama kağızlardı, yani İngilizce tercüme. Sənədləri. Sənədləri, ha. Yani işlememişim. Yalan deyirəm, yəqin ki, kağız deyirsə, yani elmi dildə yanaşmasa tuvalet kağızı yada düşür də. Bilmirəm. Allah, taxan deyiləm, bilmirəm. Allah, taxan deyiləm, bilmirəm. Allah, taxan deyiləm. А еще его сын врезался на очень дорогой машине. Очень-очень дорогой. Ну, наверное, у него было очень много денег. Он взял их в аренду. Машину. Их было несколько. Если вы не смотрели новости. Была очень крутая тачка. Мне в такую машину, честное слово. Я бы был очень аккуратнее, так как он. Все, спасибо всем, до свидания, ребят. Эльман Марадович, я вспомнил. Panama Papers, yani meşhur bir rezonans oldu. Esas simaları çok adam bilir ki, ailedir, yani Azerbaycan idare edilen ailedir. İlham Aliyev ve Tanrı Mehriban Aliyev ve onların evlatları. Başka meşhurlar, xarici meşhurlardan bildim, yani Messi böyle şeyler oldu. Azerbaycanlar bunlara ait idi, yani bilinen bunları. Bu aslında beynəlxalq arenada Azərbaycanlı deyəndə dünya arenasında açılan məxfi informasiyalardır. Burada dünya liderlərinin bank hesabları, maliyyə hesabları barəsində məlumatlar var. Bu yaxınlarda mən internet üzərindən oxudum. Orada Vladimir Putin, Azərbaycan prezidenti İlham Əliyevin və ailəsinin və digər Qazaxıstan, Qırğızıstan, Türkmənistan prezidentlərinin və dünya nəhənglərinin yəni ölkəsindən çıxardığı qeyri-legal pullardır ki, həmin ölkələrdə iqtisadi proqramlar üzrə vergi yoxdur. Vergi olmadığı üçün həmin ölkələrə çıxardır və orada rəsmiləşdirilir və qeyri-legal yollarla xüsusi maliyyə sahələrinə yönəldir. Yəni Azərbaycanda hər kəsin bildiyi bir şey var ki, Azərbaycan bu dəqiqə bu yaxınlarda açıqlamışdılar nə qədər büdcədən pul çıxarılıb, 3 milyard 1 çıxarılıb, 1 milyard 1 çıxarılıb və hamısı da o ölkələrə axın eləyib. Yəni Azərbaycanda sadəcə mən deyərdim ki, İlham Əliyev və ailəsi o pulları çıxaran. Çünki yəni bu azad demək olar, rahat demək olar. Yəni bu gün Xədicə İsmail onu araşdırmışdı və araşdırmasının davamlı olaraq həmin Panama Papers tam olaraq bu araşdırmanı apardı və qalan araşdırmanın hesabatlarını təqdim elədi. Tək bu barədə Azərbaycan prezidenti barəsində deyil, həm Əliyev barəsində deyil, Rusiya prezidenti barəsində də burada məlumatlar yazılmışdı. Alternativ dünya liderləri haqqında məlumatlar yazılmışdı. Hətta izlədim, bir baş nazir var idi. Onun haqqında məlumatlar çıxandan sonra xalq etiraz elədi və o öz postundan imtina elədi. Amma dəqiq olaraq hansı ölkə idi deyə bilməyəcəm. Bəli, Avropa ölkəsi idi. Buyurun. Azərbaycanlı, məsələn, İlham Əliyev, Mehriban xanım Əliyeva və onların digər nəsil davamçıları, nəsil? Ümumiyyətlə, o Panama Papers nədən bəhsizdir? Nədir məvzi, nədir? Panama Papers offshore zanlarda Azərbaycanın pullarının köçürülməsidir. Hansı ki, onlar vergi ödəmirlər həmin ərazilərdə. Bununla bağlı. Yəni, vergisiz öz biznesləri yürüdürlər, belə desək. Arzum ola bilər ki, dövlətdən tutmasınlar, yəni Azər vətəndaş kimi sözümü bildirirəm, bu qədər. Bəsələn. Namuslu ailə papers. Düz dedim. Sağ ol.